Qarabağda Rusiya sülhməramlarının müvəqqəti məsuliyyət zonasındakı erməni separatçılar bugünə, yəni dekabrın 25-inə miting planlaşdırırlar. Oxazın məlumatına görə mitingin saat 14:00-da Xankəndidə keçirilməsi gözlənilir. Maraqlıdır ki, sözü gedən aksiyaya hazırda həmin ərazidə yaşayan əhalinin marağı o qədər də çox deyil. Belə ki, insanları meydana cəlb edə bilməyən qondarma rejim rəhbərliyi Qarabağdakı qanunsuz erməni hərbçilərinə, hətta məzuniyyətdə olanlara belə komanda vererek bildirip ki, özleri mülki geyimde ve aile üzüvleriyle bir yerde mitingde iştirak etsinler. Sade vatandaşlardan hemçinin talep olunur ki, ailelice mitingde olsunlar. Elde edilen məlumata göre, dırnağarası dövlət müesselerinde çalışanlara sözü gedən aksiyada iştirakın məcburi olduğu barədə dəfələrlə sert xəbərdarlıqlar edilib. Görünür, xalq arasında nüfuzunu itirən ve getdikçe məngənəyə sıxılan qondarma rejimin separatçı rəhbərliyi mitingə mümkün qədər çox insan cəlb etməklə arxalarında xalq dəstəyi varmış kimi imitasiya yaratmağa çalışırlar. Bunun üçün hətta dırnaqarası hüquq mühafizə orqanlarının əməkdaşlarına da mülki geyimlə bu mitingdə iştirak etmək barədə göstərişlər verilib.